Salam. Her vaxtın seyri olsun. Baxıram, sosial şəbəkədə online xeyli sayda insanlar var. Əlaqsız, üz-üzə söhbət edəcəyim insanlar onlayndır, sosial şəbəkədədir. Məni eşidirlər, məni dinləyirlər və sona qədər dinləmələrini xahiş edirəm. Söhbətim üz-üzə söhbətim. Yazmaq mənə çətindir. Çətinlik verir, əziyyət verir yazmaq. Yaxşı işləmir barmaqlarım. Danışmaq yazmağa nisbətən mənim üçün daha asandır. Elə zənn etməyin ki, elə mən ekran danışmaq həvəskarıyam. Yazmaq əzab əziyyət verir deyə barmaqlarım işləmir. Ona görə də danışıram. Danışmaq mənim üçün asandır. Mən hal-hazırda yazışırdıq bir-birimizlə ümumi lentdə. Onu da görənlər hamısı görürlər. Deməli, tanıdığım yerli, Qarabağlı komandirlərlə söhbət eləyəcəm. Söhbətim, bax bu mövzu yerli, məni şəxsən canlı həyatdan tanıyan və mənim şəxsən canlı həyatdan tanıdığım yerli Qarabağlı keçmiş komandirlərlə söhbət edirəm. Xahiş edirəm, hamı səbirlə, təmkinlə dinləsin. Sualı olan olarsa, sual yaza bilər. Telefonlarımda nömrələr dəyişməyib. Həqanışın Amerikadakı balası imkan versə, yəni telefonu zani saxlamasa, tez-tez zəng eləyib. Kim istəyər, zəng eləyər. 055 733 42 02. WhatsApp-la zəng eləsəniz daha yaxşıdır, ucuz başa gələr. Deməli, söhbət nədən gedir bizim yazışmalarımızda? Bildiyiniz kimi, mən son 3-4 gündür o başqatma söz söhbətinin əleyhinə çıxıram. Mən həmişə bunun əleyhinə olmuşam. Həmişə əsas ağrını qoyub, digər bir problemin ardınca qaçmağın əleyhinə olmuşam. Mənim də yeganə bir dənə ağrım var. Mənim yurdum tapda altında qalmamalıdır. O şayələr yayırlar. Ey, ay, erməni gəldi, erməni bu nədir? Biz burada, ölkədə ara qarışdırıb, xaotik vəziyyət yaratmasaq, erməni qancığın qarnından çıxan bir metr irəri gələ bilməz. Bir metr irəri yeriyə bilməz. Biz özümüz it arısı kimi bir-birimizə darışıb, ölkədə qeyri-sabit bir vəziyyət, xaotik bir vəziyyət yaratmasaq. Bizim içimizdən, bizlərin sıramızdan, Qarabağ komandirləri, sizlə söhbət edirəm. Hansımızısa ələ alıb, yenə də köhnədəki kimi aldadıb, oyunlara qatmasalar, heç bir zaman Qarabağın yerdə qalan bir metr məsafəsinə erməni irəliləyib gələ bilməz. Heç gəlmək də ona lazım deyil. Ona lazım olan yerləri alıb oturub orada. Növbəti torpaqlar ərazi ikisi yalnız və yalnız o zaman mümkündür ki, ölkədə xaotik bir vəziyyət yaradalar. Bizlərdən keçmiş məşhurlar deyək də onlara, onlardan yenə də kimlərisə aldadıb ələ alaraq onun əli ilə bizləri həmin oyunlara qata bilməsələr, heç bir növbəti torpaq itkisi və insan itkisi ola bilməz. 32 ildir ki, bu insanları babalarını aparıb o cür oyunların qurbanı eləyərək qırdırdığımız bəsdir. Allahımız olsun, Peyğəmbərimiz olsun, insan olaq, başa düşək ki, bu qoyun deyilə gedək birinə 100 manat verək bazardan olaq. Bunu ana doğub. O ana doğub zülümlə, zillətlə böyüdüb ki, illərlə o çadır düşərgələrində təzək yığıb, ocaq qalamaqla, kipriyi ilə o götürüb o balanı böyüdüb, verib o səngərlərə. Verib ki, get vətəni qoru. Amma o qızıl yerdən çıxanların balaları hamısı xarabasında da Allah xaraba qoysun onların xarabalarını. Hamısı da sanılı qoz kimi böyründədir. Hələ yer gələndə də barabibib signal verib, cəmatı heç qozuna da qoymur, vızıltı ilə içədən gedir.
Mən bunu çatdım asirəm sizə, Qarabağ komandirləri. Dünən mən ümumi Qarabağ cəmaati ilə danışırdım, dərginləri ilə. Bugün isə sizlərlə danışıram. Niyə sizlərlə danışıram? Ona görə ki, narahatam yenə ki, sizlərin içindən, cərgəsindən yenə kimisə hansısa yolla ələ alıb özlərinin oyunlarına qata bilərlər. Oyun oynayan dəstələr çoxdur Azərbaycanda, bu sirridir. Bu sirridir, hakimiyyətdə də var, müxalifətdə də var, ölkənin daxilində də var, ölkənin xaricində də var, Farsda da var, Rusda da var, Nemesdə də, İngilisdə də, Frəngdə də var. Hamısı ağıllı adamlardır da, özlərinin mənafeyinin uğrunda o cür oyunlar eləyirlər. Baxırlar ki, ağılsız xalq tapıqlar, alıq qoyub minirlər belinə, heç belə bəzən alıq da qoymurlar, nokta da vurmurlar. Elə alıqsız, noktasız minirlər belinə, torpaqlarını o cür işgal eləyirlər, sərvətlərin bu cür talanıyıb daşırlar öz ölkələrinə, şirbiləhli cavanların da o cür qırırlar. 1988-ci ildən bugünə qədər Azərbaycanda erməni Azərbaycanlı münaqişəsi ilə əlaqədar olaraq elə gün olmuyor ki, ya erməni tərəfdən, ya da biz tərəfdən, insan ikisi olmasın. Erməni tərəfdə də elədir. Erməni tərəfdə elə bilmir ki, Sarkisyanın, ya Cahangiryanın, ya nə bilim Çilingəryanın, ya Kimyanın, İtyanın, Qurtyanın o zırpıların balalarıdır. Orada da hamısı Kasıb Küsubun balasıdır. Bu deyil, Hayqanışın oğlu başladı, bilirəm də xarakterini, xasiyyətini. Bu deyil, bax mən ekrana çıxan kimi başladı yenə özünün zənginə. 100 dəfə deyirsən ki, ay filankas, bu troll kişini yığışdır. 1000 dəfə deyirsən, faydası yoxdur. Bu trollunu mamasına denən qoymasın, o telefonlarla oynamasın. Yenə deyirəm, hövsələ verirəm axı mən. Ekrana çıxsam, mən başlasam, pis başlayacam. Mən Əbdurrahman meyvəsini almayacam ki, bu siyasi xadimdir, ya nə bilim, haramın xədimidir. Sizə 20 dəfə deyirəm ki, küçüğünüzü kiridin. Düzdür, mənə maneşilik yoxdur. Bax, belə-belə, mən ekrana çıxan kimi Amerika nömrəsi ilə başlayacaq. Nömrə də, maşallah, mamasının kletləri bol olduğu kimi, telefon nömrəsi də o qədər boldur ki, birin blok eləyirsən, o birisini açır. Bax, yenə baş, düz 15 dənə mesaj atıb, plus 1, 930, 999, 49, 28. Nömrənin biri budur, ikinci nömrə. Plus 1, 484, 299, 85, 02. Bəlkə də 500-dən yuxarı nömrəsini blok edirəm. Yenə bax belə, debil, xəstə, Allah verir, hansı kişidən mamasının tutduğu zinanızı yığışdırın. Yığışdırın. Mən onun səsini verməmişəm ekrana, çox adamlar veriblər, başqaları, çoxları veriblər. Debil bir xəstədir bu adam. Nə Azərbaycan dilində bir doğru düzgün danışa bilir, nə Azərbaycan dilində doğru düzgün yaza bilir. Xəstədir də, törətdiyiniz maması sizdən xəlbət, balkonda kimdənsə aldıqlarının hamısı bax belə xəstə debil, stavka deyilir heyrəsinə ki, biz çevriş edəcəyik, biz devlət dəyişəcəyik, devlət quracaq, nə bilim, neynəyəcəyik, ermənin ağzını cıracaq. Buna görə də istərsəm, az narahat olaram ki, o cürləri ilə siz devlət çevrişə heç bir yaxınla dura bilməyəsiniz, qanuni yolla dəyişliyə heç o məsafəyə də çata bilməyəsiniz, elə belə bir-birinizlə didişə-didişə, razborka eləyə-eləyə, illərlə vaxt itirib Qarabağı yaddan çıxartarsınız. Məni narahat eləyən budur. Buna görə sizlərlə söhbət edirəm. Buna görə də kimliyindən asılı olmayaraq, bölük komandirindən, adicə bölmə komandirindən tutmuş, ta alay komandirinə qədər bütün yerli Qarabağlı komandirlərlə söhbət edirəm. Kimliyindən asılı olmayaraq, güdaza verdiklərimizə, Allah rəhmət eləsin, sözün əsl mənasında güdaza verdiklərimizə, sağ qalanlarına şikəst
qalanlara Allah can sağlığı versin. Sizlə, sizlə söhbət edirəm. O yurt sizlərindir. O yurt sizlərindir. Sizlərə və bizlərə yaraşmaz ki, yurdumuza qayıtmağa, cəmləşməyə əvəzinə hərəmiz bir tərəfdən 500 adam sağlaq yanımıza cəmləyək, baş qoşaq razborkalara. O desin, Elçi bəy haqlıydı, bu desin, surət haqlıydı. O desin, Elçi bəy yekidi, bu desin, yalan deyirsin, surət yekidi. Biri desin, yox, Heydər Əliyev yekidi, o birisi desin, yox, İlham Əliyev yaxşıdır. Yaraşmır bu bizə. Bu bizə yaraşmır. Biz qaraçı taboru gününə salınmış insanları. Nə tər ki, qaraçı köçü olur, bir araba, bir də şiş manqal ələ xəlbir düzəldib, qapı-qapı düşüb satardılar. Heç indi o qaraçılar onu da eləmirlər. Biz ondan da betər vəziyyətliyik hamımız. İt unu kimi bizi səpələyiblər Respublikanın bütün rayonlarını, bütün kəndlərini, elə bir kənd, elə bir uzqar rayon yoxdur ki, orada Qarabağdi dərgini tapılmasın, orada ömrünü başa vurmamış olsun. Mən bunu satmaq istəyirəm sizə. Mən bunu demək istəyirəm sizə. Yoxsa yapışmışıq, dilləndə də argument gətirir bir-birimizə, əli soyu. Niyə? Sən plankastan çox əziyyət çəkmişsən. Mən çəkməli idim. Sən çəkməli idin o əziyyəti. Arı Paşa çəkməli idi o əziyyəti. Biz çəkməli idik o əziyyəti. İt arısının yuvasına çubuq uzadıb, səmtini döndərmişdilər bizə. Biz özümüzü müdafiə etməyə məcbur qalmışdıq, vadar edilmişdik. Lakin səhvlərə yol verir. Səhv nədən ibarət idi? Dəfələrlə çəkmişəm bu misalı. Hansı bir köhnə, peşəkar, təcrübəli əkinçiyə sual eləsən ki, baba, taxıl zəmisinin, biçilməkdə olan taxıl zəmisinin mərkəzinə o düşüb yanır. Nə edək? Sakişə deyəcək ki, kötanı qoşun, alovun ətrafın şumluyu. Bircə dənə zolaq vurun ətrafına. Bəs sala, mühasirəyə alın, özü öz içində yanıb kül olacaq. Bax, səhvimiz onda oldu ki, biz Dağlıq Qarabağı o vəziyyətdə idi, bəli, o vəziyyətdə idi. Laçın koridoru bağlıydı, Kəbəcər bağlıydı. Yeganə yol Qaragavın üstündən aşıb gələn hava yolu, təyyarə yoluydu. Yeganə yoluydu ki, o da dumanlı havada, uçuş şəraiti olmayan havada Stepanakertə Yerevandan təyyarada uçub gələ bilmirdi. Yeganə yol oydu, onu da Arif Paşa, özün qəşəb bilirsən. Onu da kəsən uşaqlar, PK-pulemiyyətlə kəsmişdilər orada. Çünki həmin Qaragav istiqamətdə təyyara istər-istəməz yeniş eləyirdi. Məsafə alçaq olurdu, PK-pulemiyyətlə vurub təyyarayı məhv eləmək mümkün idi deyə risk eləyib uçmurdular. Bax, o mühasirəni özümüz, öz ağlımızın ucubatından müdafiə nazirliyi yaranıb. Müdafiə nazirliyi var idi, danışdırırsanız mən. Arif, 1990-cı ilin 31 yanvarında, yəni 20 yanvardan 11 gün sonra mən Laçına vertolyotla uçub gəlmişdim. Səni görmədim. Digərləri ilə görüşdüm, əhali ilə görüşdüm, komissarlıqda görüş keçirdim. Çayın üstündəki restoranda, zabığın üstündəki restoranda, Arifin restoranında tanıyırsan, bilirsən, qərbətdən evlənib. Nə tər yendi yora vertolyotla. Cəmisi 11 günüdür 20 yanvar hadisəsi baş vermişdi. Və orada niyə uçub gəlmişdim? Nətər uçub gəlmişdim? Hansı polkovnikləri Dərbənd cəmaatında girov saxlayıb, ondan sonra oturmuşdum həmin o Rus ordusunun vertolyotuna.
General Şirəkhanovun vertolyotunu. Onun da canlı şahidləri arıb, bugün sağdır hamısı, o deyil, Mehtabatda yaşayırlar, Qaşqın şəhərciyində. Buraxmırdı məni cəmaat ki, minmə, vertolyota minsən, səni Rus aparacaq həbsə. Və düz də deyirdilər, haqlı deyirdilər. Amma mən getməliydim, bilirsən niyə? Özümüzdə öz ordumuz güclənsin, hələ baxmayaraq ki, o vaxtda Azərbaycan ordusu yox idi. Amma Azərbaycanda qalan Rus ordusunun içindəki Azərbaycanların sayı çoxaldı. Onlar da qaçmışdılar, 31 nəfər idi, neçə nəfərsə Laçından çağırılmış çağırıcılardı. Bəlkə də hamısı sağ-salamatdı, mənə işindirlər. Strobata düşmüşdülər bizim gənciyə. Onu da general gəlmiş ki, səni tanıyırlar hamısı, yerli adamsan. Gedək, qaytaraq onları yığaq gəlsinlər. Burada Azərbaycanda da xidmət edirlər. Rəisləri də sənsən də, qardaş. Yəni o bax, strateli batalyonlar bizə o problemi yatab edir. Sözüm onda deyil. Nağılla baş qatmaqda deyil sözüm. Əsas mahiyyət nədir? Bax, həmən ərəfədə Arif Paşayevin alayı ilə çox qəşək qoruyurdu da, o dəhlizi qəşək tutmuşdu da. Deyirlər ki, silah sursat təminatı, Əli Soy deyir Vaqif. Allah rəhmət eləsin, Məhərrəmov Əlif Əmrəslan oğlu rəhmətə gedib burada, bu Sabınçıda, Balaxanı da rəhmətə getdi. Elə göydə Allah yerdə həmin Əlif və bizim qərbət camahatı canlı şahiddir ki, o cümlədən, Ağcabədlidən, Qasımov Məmməd Bağır Əmrəhoğlu canlı şahiddir ki, mən Ağdam və Ağcabədli ərazisi ovçu mağazinlərindən nə qədər 12-16 millimetrlik ov silahı patronları alıb həmin əlif vasitəsi ilə göndərirdim Laçına ki, uşaqlar möhkəm dayansın. Uşaqlar möhkəm dayansın, həqiqəti də orada Laçın cəmaatına denən. Denən ki, cəmalın yaratdığı haq cəhbəsi heç də o demək deyil ki, Azərbaycan xalq cəhbəsinə qarşı döyüşəcək. Yox, mənim özümün tutduğum yol var, mən bu münaqişəyə qəssab dükanından çıxıb gəlməmişəm, mal bazarından çıxıb gəlməmişəm, nə də zapçaq dükanından çıxıb gəlməmişəm. Mən bu münaqişəyə yerli insanam, burada mənim nəslim, köküm yaşayır, yeddarxa dönənim yaşayır və Urusun mətbəxin quranlardan biriyəm. Mən bilirəm o mətbəxdə nələr qurulub. Hansı zamanlarda, hansı yeməklər hazırlanılır və kimlərə yedizdirilir? Bax, ona izah eləmişdim. Bunu sən də bilirsən, Əli Soy da bilir. Qardaş, mənə lazımdır Əbülfəz Elçibəy Yekili, yoxsa Surət Hüseynov yaxşıydı. Mənə bu dəqiqə o lazım deyil. Mənə bu dəqiqə birinci növbədə yurduma qayıtmaq lazımdır. Və o cümlədən sənə də Arif. Sənə də ay Arif Paşa ilə vuruşmuş istənilən Qarabağdı dərgin. İstər zabiti, istər sıravi əskəri, istər böyük zabiti, istər kişi zabiti. Bizə, biz Qarabağdı dərginlərinə lazımdır yurdumuza qayda. Biz o yurdumuza qayıtmayana qədər bu oyunların qurbanı olub bir-bir gedəcəyik. Mən kimlərisə sənə tanıtmağa ehtiyac yoxdur. Yerli, milli və beynəlxalq qanunlarda, hüquqda belə bir termin var. Hamıya bəlli olan hallar sübut etmək predmeti ola bilməz. Vəssalam, bu imperativ normadır. Predüsiyallıqdır bu. Hamıya bəlli olan halları 28 ildə biz sübut etmə predmetinə çeviririk. Əgər hamıya bəlli olan halları sübut etmə predmetinə çevirməyə cəhd edənlər varsa, onların yeganə bir məqsədi var. Vaxt uzatmaq, baş qatmaq, səmərəsiz, nəticəsiz
uzatmak, uzatmak, işi uzatmak. Başka bir netice yoktur. Bunu ben demirəm. Bunu bu sosyal şəbəkədəki baş qatmanın ümumi analizleri bağırır, çığırır. O neticeler çığırır bunu. O neticeler deyir bunu. Karışmayın. Sizin simanızda, hamınıza deyirəm, karışmayın. Dede babadan, İslam dünyasından, İslam tarihinden bugüne kadar deyilir ki, cinle, Bismillah, her ikisi aynı anda, aynı mekanda olabilmezler. Bu mümkün değil. Cin adı çekilende Bismillah ortaya çıktı. Bismillah ifadesi işlenilen gibi cin oradan kaçmalıdır. Cinle Bismillah'ı bir yere toplamak Qarabağ'a kayıtmağın karşısını alır. Eyni zamanda kimyasılar yaxşı bilir. Kalyum permanganatla gliserini eyni yere koymak alovlu partlayışa sebep olur. Dəstələrin də biri kalyum permanganat, digəri gliserin birləşdirən kimi alov verir. Alovun da zərərini çəkir kim? Bu yetim, yesir, bu balaları səngərlərdə qırılan, dünən də birini gətirirlər. Dünən də birini gətirirlər. Nədir? Göbələkdir bu, yerdən çıxıb. Və yaxud bizimkilər inək zadından çıxıb, onlarınki brilliant deşiğindən, tunelindən gəlib. Nə qədər olmalıdır belə? Nə qədər heylələrinə sən gedib yardım eləməlisən, kömək eləməlisən, dəstək durmalısan. Mən bunu tələb edirəm Qarabağ didərginlərindən, Qarabağ komandirlərindən. Başınız Şamın müsibətini çəkib. Mən yaxşı xatırlayıram. Hamınız Kürt Nadiri qəşət tanıyırsınız. Bəli, Laçınlıydı. El arasında Kürt Nadir deyirdi ona. Hamı, bütün döyüşçülər, cəhəçilər, Eldar Bağırovdan rəhmətli Allah verdikdən sonra Xalq Cəbhəsinin Ağdam batalyonuna nadir komandir oldu. Ta döyüşlərin sonuna qədər, ateşəsa qədər də döyüşdü. Qardaşları da onunla bərabər idi. Dostları da onunla birlik idi. Pis münasibətdə olmayım mənlə. Həmişə müsbət münasibətdə olmuşum. Həmişə. Lakin, çox dəqiq hatırlayıram ki, Ağdamın işğalının təqsirkarı kimi həmin Nadirə cinayətçi qaldırmışdılar. Dəqiq hatırlayıram. Və Ətiməzi kəndindən olan Nadirdə rota komandiri olmuş müəllimə, biraz da mənə uzaq qohumluğu çatırdı həmin müəllimə. Cinayətçi qaldırmışdılar. Güya o boyda Ağdamın işğala verilməsində təqsirkar iki cənfərdir. Kürt Nadir, bir də həmin Tahir müəllim. Gülməlidir, təəccüblənməlidir, ağlamalıdır. Hansı da özünüz cavab tapın. Tahir müəllimi gəldim, bax bu Bail həbsxanasından rəsmi sənəd verdim, təhvil aldım. Qaytardım, apardım Bərdəyə. Oradan da buraxdım, əynim, başım dəyişdirdim, dedim, qohumun rəhmətə gedib, yasladı cəmaat. Get, sən də otur yas yerində. Dustağı. Dustağı. Prokurorun sanksiyası ilə həbsdə alınmış yatan dustağı. Artıq keçirib kimin hesabına? Məhkəmənin, tribunalının hesabına. Və tribunalın da sədrinə dərhal məlumat verdim ki, narahat olmayın, bu adamın təqsiri yoxdur, özünüz də işə baxanda görərsiniz. Adamın yeznəsinin xalası rəhmətə gedib, bacısının əlinin xalası. Mənim maşınımdan gedib ora yas yerinə, özüm də yas yerində olacaq, nəzarətində olacaq, qaçıb eləməz o müəllim adamdır, sabahlı adamdır. Çox yaxşı xatırlayıram. Niyə danışıram bunu? Özünü reklam işin danışmıram. Ey Vaqif müəllim, Arif müəllim, dözün, səbr edin, dinləyin. Tahiri 40-cı maddə tətbiq eləməklə qaytardıq döyüşə həmin batalyonu. Qaldı Nadir. Nadirə ölüm hökmü oxunmasını
yukarıdan gösteriş vermiştiler. Bəli, yukarıdan gösteriş vermiştiler. Tribunalın sədri ölmüyor, Allah can sağlığı versin. Prokurorlar da ölmüyor, Allah can sağlığı versin. Amma Nadir'in işinin mühakiməsini yerli garnizon hərbi tribunalına yox, Bakı mərkəzi tribunala vermişler. Bakıdan Respublika Hərbi Prokurorluğunun İttiham İdarəsindən prokuror və Ali Məhkəmənin kollegiyası hakimi mühakimə eləyəsi. Hər ikisi əlaqə yaratdılar mənimlə. Əli Zeynal müəllim də sağdır. Uzun müddət hərbi tribunal sistemində hakim işlədi. İndi səhv eləmirəmsə, indi aslaq qadadır. Son dəfə neçə illər əvvəl Sumqayıt məhkəməsində görüşmüşəm. Və iddiamı müdafiə edəsi şəxs Hafiz Babayevdir. Allah can sağla versin. Sonralar Bakı şəhər prokuroru oldu. Sonra da səhv etməmsə Göranboyda prokuror oldu. İndi harada olduğunu dəqiq bilmirəm. Mənim öz keçmiş qarnizon hərbi tribunal və hərbi prokurorluq yoldaşları məni dinləyirlər. Birini yalan demərəm mən. Zəhləşdik. Əli Zeynal müəllimlə, yəni tribunalın sədri ilə, Bakıdan gələn, Ali Məhkəmədən gələn, Hafiz Babayev müəllim, hər ikisi gəldi. Amma biz şəhərə girmədik, qarşıladıq Bərdənin girişində. Nərmanov Arif Gilin kebabxanasında əyləşdik. Kebab yemək niyyətinə yox. Yox. Nə edək söhbətimizlə? Aradan 30 il keçib, görün neçə il keçib. Səhv etmirəmsə 95-ci il idi. Ya 94'ün sonlarıydı. Yox, 95'in. 95'in payız ayıydı. Dəqiq hatırım. Mən orada ova yetmişdim. Ağcabədiyə, Ağgöl ərazinə. Oradan əlaqə yaratdılar, oradan gəldi. Hələ ovda quşları gətirmişdim süfrəmizə. Orada Əli Zeynal bircə kəlmə işlətdi. Arif. Əli Soy, eşidin məni. Gəncəli Əli Zeynal dedi ki, o işi biz götürməyək. Prokurora da, Hafiz müəllimə dedi ki, götürməyək. Burada yerli əhali hay salıb ki, Ağdamı, Gəncəlilər, Naxçıvanlı flankəsin göstərişi ilə verdilər inşallah. Əhali də danışır da, neyiniyəsən, amma nazım bağlamaq olmaz ki. Burada da tutulan yerli uşaqlardır. Əgər bir Gəncəli olaraq mən, bir Naxçıvanlı olaraq da sən, prokuror kimi, mən, hakim kimi çıxıb Nadirə ittiham hökmü oxsaq, temboli güllələnmə tələb edirlər. Adı bu olacaq ki, Gəncəlilər, Naxçıvanlıların göstərişi ilə adamı verdilər inşallah. Sonra da hər ikisi birləşdi. Günahı yıxdılar Nadirin üstünə və Gəncəli hakimlə Naxçıvanlı prokuror Nadirə ölüm hökmü oxudu. Bizə belə bir tarix lazım deyil. Qoya bilmərik. Hər ikisi qayıtdı Bakıya. Buyurun, həmin işləri qaldırın. Raport yazdılar ki, icraatımızda iş yoxdur, işi bizdən götürün. İşi götürdülər. Nadiri də təşkil elədik, qoyduq qospitala. Ki, xəstədir. Müddət uzandı, hava düzəldi. Ondan sonra yerli tribunalın əli ilə Nadir o xətadan xilas oldu. Yoxsa indi, Arif, güllələnmişdi Nadir.
Bəlkə də Nadirin özünün mənim bu danışdıqlarımdan xəbəri yoxdur. Amma Allah var başımızın üstündə axı. Mən lovalanmıram ki, mən dünyanı dağıtdım ki, yox siz götürməyin. Nadirin təqsiri yoxdur. Mən belə demirəm. Onun mən nətər demişəm. Şəmkirdən kimi qovmuşdular Nadirin üzünə ikinci bir cinayət işi açıb adam ölümünə, yalandan, hansı şartdan ifadə almışdılar. Heç onu demirəm. Onu demirəm, onun üstünə gəlmirəm. Bu oyunlara biz yurdu yuvası dağıdılıb, didərgin düşmüş, sıravi əskərdən tutmuş ən böyük rütbəlimizə qədər bizim haqqımız yoxdur ki, o oyunlara qoşulaq, köməkçi olaq o oyunların. Hələ nəyin ki, təşkilatçısı, təhrikçisi, icraçısı olaq. Adicə köməkçi də olmağa bizim haqqımız yoxdur. Bizim qəbirlərimiz tapdaq altındadır. Bizim papağımızı başımızdan alıblar. Anuşun o xalat yerinə pampeş səbəzi soxdular. Biz qayda o papağımızı götürməliyik. Biz vaxtımızı buna sərf etməliyik. Ölkədə anarxiya baş verməsinə, yenə növbəti bir qiyam, yenə növbəti bir oyun, yenə növbəti bir təfitəsinmək yox, yox, başa düşün. Mən bunu çatdırmaq istəyirəm sizə. Mən bunu istəyirəm sizdən. Mən bunu istəyirəm Qarabağlılardan. Mən bunu istəyirəm Qarabağlı döyüşçü və komandirlərdən. Bunun nəyi pisdir? Bunun nəyi pisdir? Təəssüflər olsun ki, bunun əvəzinə əksini görürəm. Böyük əksəriyyətdə qoşulurlar başqatan dəstələrə, gəlin bizimkiləri aşağıladılar, bizimki yekidir, sizinki düddülüydür. Əgər surət Hüseynov pis idisə, satqın idisə, Arif Paşa ona qoşulub Milli Təhlükəsizlik Nazirliyinin təcridxanasından ölümün ağzından qaçardım. Haqlı sualdır. Əgər Rəhim Qaziyev xain idisə, satqın idisə, Surət Hüseynov və Arif Paşa Rəhim Qaziyevə qoşulub Milli Təhlükəsizlik Nazirinin təcridxanasından qaçardı mı? Yeri gəlmişəm, mən həmişə demişəm, oradan qaçmaq mümkün deyil. Oradan qaçmaq mümkün deyil, ay ki, bu qətiyyən mümkün deyil, o qaçı içərdən təşkil edən olmasa. İçərdən təşkil edən insan da sonralar mənə zəh vurdu. O Tahirdir, nədə adı unutmuşam, Talış oğlan, zabit, hansı ki qaçmışdı Arif sizi. O zəh vurdu, o başqa adamla yox, o Rəhimdən narazılıq elədi ki, Rəhim bizi qoydu bagaja. İndi duraq, bir neçə ildə Rəhim mi düz deyirdi, Tahir mi düz deyirdi, bunu razborqasına qoşular. Yaş keçib, ömür keçib, gün keçib. Ömür keçib, həmişəki sağlamlıq yoxdur məndə. Səndə də olmayacaq. Allah var eləsin, nəfəsinizi həmişə güclü eləsin, amma bunun bir gecə tezi var da, nə varsa sən də yaşaşasan, görəsən ki, yox, dizində o taqət yoxdur. Gözün tor görür, əllərində titrir. Heç nitqin də həmişəki nitqidir. Bunu görəsiniz, hər biriniz görəsiniz, hər birinizin valideyniniz yurt deyə bu dünyadan köçdü, getdi, yurtsuzluqda. Qəriflikdə yas yeri keçirdiniz. Mən bunu deyirəm sizə, bunu xatırladıram sizə. Məni qorxuzan budur ki, bunu çıxardasınız yadınızdan. Gəlin, qayıdaq evimizə, yurdumuza. Yurdumuzun harayını salaq. Yurdumuzu ölkənin prezidenti kim olmasından asılı olmayaraq prezidentə qarşı o cür dərdimizi təzik mexanizminə çevirməyək, bəsdirin. O cür Qarabağ dərdini, süni sürətdə düzəldilən dərdi yeri gəlmişkən.
Süni sura. Üfürdüler 20. ilde o yandırdıkları tongalı 20. ilde söndürdüler. İşartısını da külün altında sağladılar. Qarbaçovun evini Allah yıksın. Lazım da gelen kimi, Qarbaçovun lazımı gelir de bizim lazım gelmir. Qarbaçov onu qurtdaladı, Qarbaçovun KGB'si. Üfürdü o külün altında kalan o qoru döndürdü növbəti bir alova KGB ile Qarbaçov başımıza boyunu getirdi. 20-ci ildə eləmişdi, söndürmüşdü, qorunu gizləmişdi. İndi də 88-ci ildə külün altından çıxartdı, üfürdü, döndərdi alova, saldı bizi bu günə. Nədir? İndi də istəyirik ki, yenə növbəti bir alov düzəldək, Qarabağın yerdə qalanını da verək, bədəni də verək, tərtəri də verək, gəlsinlər erməni çıxsın o, nöyt durbasının üstünde dayansın desin buradan belə dama lazım deyil. Amerika'da desin ki, Qərbdə desin ki, hə, mənə fərqi var. Mənim nöytüm gəlsin. İstəyir o Zadbişkanı erməni vursun, istəyir Azərbaycanlı vursun. Burada da Bakıda Haykür Salah ursun da qoşunu gəlsin, dayansın Sadalın adı altında 5 parmaq pirində bu birisi tərəfdə o Arif, onu sən yaxşı bilirsən, hansı tərəfi niyə deyirəm. Gəlsin, harada dayansın. Neçə dəfə demişəm? Neçə dəfə demişəm? Mən dəqiq təhlil edirəm ölkədə çevrilişə, xaosa, anarxiya meyilli olanlar kimlərdir onun? Hamısını analiz edib çıxardıb qoyuram. İstər etnik kimlik baxımından İstər siyasi kimlik baxımından, istər ictimai kimlik baxımından. Mən bunu çatdırmaq istəyirəm sizə. Yerdə qalan sizdir. Bir candır da Allah verib. Mənim üçün fərqi yoxdur. Mənim üçün fərqi yoxdur. Kimin gülləsindən öləcəm. Bircə şey bilirəm ki, məni o güllə öldürə biləcək ki, öldürüləsi dəstliyə neçə dənə güllərə atıb öldürüb sonra öləcəm. Bunu bilirəm. Yaşı duraq ortada, ölkədə bu vəziyyət yaradı. Yaratdıq, ləzzətin gördük də. Çağırın, ay komandirlər, elinizi, ovanızı, yurdunuzu, yuvanızı, insanlarınızı, dostunuzu, qohumunuzu, əqrabanızı səsləyin. Razborkalara yox, geriyə, kütləvi qayıdışa. Kütləvi qayıdışa. Mənim yenə ümidim çoxdur. Xaçın çayının o yüzündə mənim baş qərbən kəndimdir. Yeri gəlmişən kimidir bugün yazmışdı ki, baş qərbənddə Əzzağa Süleymanov döyüşürdü. Sağ ola Əzzağa. Görən o baş qərbənddə hansı batalyon tərkibində döyüşmüşsən sən ki, mən ondan bir xəbər olmuşam. Mən Məhmədsən, niyə mən xəbər eləməmsən o vaxt sana? Bostan məhsul ondan zaddan pay gətirərdim. Ne deyim ben? Ne de 30 ildir, 32 ildir döyüşdük, vuruşduk, aslıq, kəsdik, erməni başıma 100 min pul qoymuşdu söhbətindən başqa ayrı ne işdir ki? Ne işdir? Gələn hamısı pisdir. Gələn pis oldu. Əbdürrahman pis oldu, Ayaz pis oldu, Kamran pis oldu, Yağub pis oldu, Əbülfəz pis oldu, Heydar Əliyev pis oldu, İlham Əliyev pisdir, Mehriban Əliyev pisdir. Görən yaxşı kim olacaq? Episodlar da öyle, pis bizi. Pis bizi ki, o suyunu yaradılmış problemi koyuruk bir kenara, çöğürük özümüze tərəf. O problemi özümüze təzik mexanizminə çöğürürük. Al-ver predmetinə çeviririk. Boş danışmaq predmetinə çeviririk. Faktik olarak iş görmürük, boş-boş danışırıq. Bakının mərkəzindən yığışıb isyan elədiyimi, yığışıb qaydaram xarabama, o xarabamın darvazasının qabağında dayanaram. Orada çağıraram, isyanı eləyərəm ATƏT-lə, BMT-lə. Məni öz, şimdi öz millətimlə, öz xalqımla qarşı-qarşıya durub isyan eləməliyəm. Nəyin üstündə? O prezident kürsünün üstündə,
Hansı ki səhər sən gedib orada oturanda həmən formada səni də idarə eləyəcəklər, sənə qarşı da bax o cür eləyəcəklər. Tarix bunu sübut edib başınıza da gəlib də. Mən bunu çatdım hansıya. Niyə mənlə küsülməlidir? Niyə mənlə incidilməlidir? Görüm, sualı yazan yoxdursa, mən biraz ağrıyıram, nəsə yaxşı hiss eləmirəm özümü çıxıb ekranda. Ha qardaş, Əli Soy, yazırsan ki, bir Allah, bir də özün şahidsən ki, Qarababa yurda qayıdış məsələsində Arif və mən həmişə səninlə eyni fikirdə olmuşam. Mən fikirdə olmaq lazım deyil. Sənin həddinlə də fikirdə olmasan, mən sənə deyirəm, evinə qayıt. Evinə qayıt sözünə. Eyni fikirdə olmamaq mümkündür. Normal adam onu qəbul eləməz. Bu kişi mənə bir söz demir, deyir, evimizə qayıdam. Sən fikirdə ola bilərsən, amma bu fikri qoysan bərdə, yürüb qoşulursan o birisinə. Mən bunu deyirəm, ona itirdiyin vaxtı geri qaydışa sərf elə. Həkim də sənə demir ki, boş şeydir, onu ver mənim cəngimə, anasını ağladım onun buradakı, o rəş bir namus. Boş şey deyil, boş şey qəbrin üstünə gül qoymaqdır orada, Haydanuş. Pampersi Sibiri gül qoyur qəbirin üstünə. Əməli iş görmək lazımdır. Yoxsa filan kəs pisdir, filan kəs yaxşıdır. Boş şeylər də olar hamısı. Bundan danışın. Bilirsiniz nə tərdir. Mənlə həqiqətən çətindir də, hamınız bilirsiniz. Çətin xarakterli insanım. Çətin xarakterli insanım. Düzdür. Razılaşırım. Mən qip-qi olmağı bacarmıram. Jostki dayanıram mənmişəm və haqlıyam. Jostki dayanmaqda haqlıyam. Mənim Bakının mərkəzində razborkaya sərf elədiyim enerjini itirdiyim vaxtı yurduma qayıtmağa sərf edərəm. Adamı tutarlar yaxasından, dəllərə sənin o Adamış gül qoğan qəbirin filan filan olsun. Get yurdunda, yurdunda elə. Vaxtında edə bilmədim. Söhbətimin əvvəlində işarə verdim. Arif Paşa gir özləri qəşək bağlamışdılar o yanğının ətrafını. İçlərində də yanırdı özü Arakeli. Sonra nazirli, Azərbaycan Respublikası Müdafiə Naziri, bəy, papa. Sonrası da belə oldu. Onlar da töküldü gəldi. Yalanı yoxdur. Neçə dənə heydə Ağdamda atışma olub, adamlar ölüb. Tökülüb gələn də İçli hortlatdı araqdan, mən hamısını demirəm. Bir çoxu at sabanıyım, durum cümun bir də bu arxivə. O arxivə açım tökün bura. Ölüb gedməyə çoxu, adam istəmir deyilsin. Aldaqda matı cümdü sigaret satana. Bura bax, mən gəlib sana adam qoruyuram. Sən burada sigaret satsan, mənə palojunudur, blokla götürürdü. Və yaxud qarpızı elə, yemişi elə, nə bilim, əlinə keçəni elə. Az olub belə bezpiredir, cındır, nəslinin kökünü tanımayan gədələr. Az olub işinizdə. İstər yeri ağdamlı, istər qeyri ağdamlı. Az olub, al çəkeyim. Məzirlər, deyim adım familiyası. Deyim adım familiyası. Neçə dəfə? Xilas eləmişdim ki, çıx get, səni bağışlayıram bu anana. Tamirlan Qarayevdən belə işə qarışdı axırda. Hətta atdığı ateş növbəsi otaqda hətta digərini mövzunun nəticəsində dəyməmişdi, öldürməmişdi. Nə lazımdır bunları mənə açdırırsınız, dedirtdirirsiniz? O vaxtı heyl idi. Çünki milli xarakter, milli niyyət eyni niyyətə istiqamətləndirilmirdi. Onda da belə idi. Onda da belə idi. Ağzın emisarları, Heydər Əliyevin emisarları, nə bilim kimin emisarları, kim Ciyəzin emisarları, hamısı tökülmüşdü. Qarabağ olmuşdu,
daxili və xarici xüsusi xidmət orqanlarının bir neçə-neçə devləti, poligonu. Eləmişlər poligonun da episentri Ağdamıdır. Episentri Ağdamıdır. Sonu da gəldi, oldu belə. Hələ yenə də ayrılmırıq və ayrılmaq istəmirik. Mən bunu çatdırmaq istəyirəm sizə. Mənə lazım deyil kim haqlı idi, kim haqsız idi. O mənə lazım deyil. Arkadaş, mənə lazımdır yurduma qayıtmaq. Mənim qardaşımdır, atamıdır, doğmamdır. Hələlik o haqlıydı, haqsızdır, söhbəti lazımdır. Hələlik mənə lazımdır qayıdım yurduma, yurdumda oturum. Ondan sonra deyim, hə, indi gəlin yurdumuzda yox. Görək o vaxtki səfi və yaxud da qəsdi kim eləmişdi. Siz birinci növbəli işinə, üçüncü, beşinci, 15-ci növbəli işin yerini həmişə dəyişir sanırsınız. Ona görə də başınız bu boyda müsibətlər çəkir. Pisli bu. Pisli bu. Əzra Süleymanı. Ay döyüşçü, cavan oğlan. Əzra Allah ki, müharibə başlasa sana heç at arabasını da verməyəcəklər ki, aparım, qoca kişidir. Atları ürküdüm, arabanın zadı çöyrəcək. Abet ucun zat, hamısı termosları qırıqlayacaq. Təfənəm dediysən, hazıram, döyüşəcəm. Mən sənin döyüşə zamın qalın, Tofi Cəfərov. Məndən 5 metr hamınızı mosluğunuz qaçıb, zadlı mosluğunuza baxanda perikos o könə zil samaslat kimi burnu bir tərəfə, götü bir tərəfə gedirik. Bizə lazımdır. Kim kimi nə baxtaqlıydı, nə baxtaqsızdı. Birinci növbədə bizə lazımdır o itirdiyimiz yurtlarımıza qayıdaq. Əlbəttə, Arif, biz qayıtmayanda, əlbəttə erməni Gəncənin də həvəsinə düşəcək, Şamaxının da həvəsinə düşəcək, əlbəttə düşəcək. O görür ki, elə xux eləyən kimi biz qabağımıza qatırıb 5-10 dana, 3-4 dana keçi qoyun, və salam, çıxdıq fitləyən kimi. O bir namus zoru balayan demişdi də o vaxt onun özünün o savında. Yazmışdı ki, ay mənim xalqım, siz qalxın nəyəqən narahat olmayın. O xalqın xasiyyətlə bələdəm. Siz fit çalan kimi hərəsi qabağına 5-10 dana qoyun qatıb qaçacaqlar. Bilirdi də xüsusiyyətimizi. Bilirdi də. Yalan deyirəm, Arif. Vaqif, yalan deyirəm. Axı, yalan demirəm. Elə sən tutmuşsan bir ücdən ki, mən heç bir siyasi fəaliyyətim yoxdur, siyasi partiya üzvü deyiləm, heç nə o vaxt, nə də indi vəzifə həvəskar olmamışam. Və bu nə verir bizə? Nə verir? Sənin heç bir siyasi partiya üzvü olmamağın, vəzifə həvəskarı olmamağın və bugün də həmin həvəsdə olmamağın bizi Qarabağa qaytara bilir. Mahiyyəti o deyil. Bizim söhbətin mahiyyəti o deyil. Bizim söhbətin mahiyyəti o deyil ki, Surət mi çox əziyyət çəkib? Əbülfəz mi? Və yaxud Cəmal mı? Və yaxud Vaqif mi? Söhbətin mahiyyəti odur ki, aç ki, başqatan söhbətlər də onlar. Tay da birliyə yox, ayrılığa istiqamətləndirən söhbətlər də onlar. Mahiyyət budur. Sən mahiyyəti qoyursan bir tərəfə, elə tez-tez xatırladırsan. Mən partiya üzvü deyiləm, vəzifə həvəskarı olmamışam. Bunun Qarabağa qayıtmağa nə dəxli var? Qarabağa elin obanını səsləməyə nə dəxli var? Açıq deyirəm ki, gücüm çatmır. Görürsən, mən bəzən deyirəm, ad-bad deyirəm ki, qonşu plancasını heç Əbdürrəhman meyvəsənə deyir, deyir, nə qaydım, ara qaydım, xarabı ya. Siz də deyin, açıq deyin. Tapın o heylə dəni göstərin, cəmaata göstərək. Necə ki, hədə qorxu gəlirlər, xaricdən, ya daxildən. Hakimiyyətə gəlir, siyahı hazırdır, hamısını asazıyır. O sürəsiniz, sənə cəmaat göbələ deyilər, asasınız. Da qarşımızdakıların əli əri yox deyil. Ya silahı, əsləhəsi yox deyil. Ağlı kəsən adam heylə söz deyərə,
Ağlı başına olan adam elə ifadə işlədər. Da deyin ki, biz deyirik ki, anarxiya yaransın da ölkədə. Elə çoxlarına da o lazımdır. Da, bəs. Bəs elə bu əliqatlara, əliqozlara, nə bilim kimciyəzlərə o lazımdır. Da. Anarxiya olsun, yenə o vədərərdəki kimi. Hər kəs öz işində olsun da. Budur mənim sizə çatdım məsələyim. Bıraxın bu birinci olmağı. Bıraxın bu birinciliyi uğrunda, məşhurluq uğrunda özümüzü yırtıb tövməyi. Mən palancasdan yaxşı döyüşçüydüm. Heç kimi heç kimi mən yaxşı döyüşüm. Döyüşün nəticəsi oldu Qarabağ. Nəticə Qarabağdır. Başınızı qaldırın, baxın. Qarabağ gücşətdirsə, qəşətdirsə, bizdədirsə hamımız iyit döyüşçüyük. Yox, bizdə döyüşsə. Deməyin. Qazan qoyun, qapağı örtülü qalsın. Qoyun qazan, qapağı örtülü. Azərbaycan bu gündədirsə, sən nə yaxşı olanlıqdan danışırsan, hə? Sizin o razborkaların nəticəsi Qarabağın o günü və Azərbaycanda bu günündür. Nəticə budur. Hələ bu cür nəticədən ibrət götürüb nəticə çıxartmırsınızsa, yenə də razborkalara başlayırsınızsa, sizlə bizimki birlikdə tutmaz qardaş. Qətiyyən tuta bilməz. Cin ayrıdır, bismillah ayrı. Kalın perman qanatla gilsənir bir yerdə ola bilmir. Bıraxın bunu bir tərəf. Gəlin, biz qayıdaq öz yurdumuza. Obisilərin, obisilərin öz öhdəsinə bıraxaq. Gözləri dalaşsın. Vaqif Əli Soy, Əbülfəz Elçibə gedəndə deyirsən, Surat Hüseynovu Əbülfəz Elçibəyə təqdim edənlərdən biri mənim. Sən Suratı hardan tanıyırdın ki, Əbülfəz Elçibəyə təqdim edəsən? Hardan tanıyırdın? Suratdan biridir, tələbə yoldaş olmuşdun, bir şəhərdə yaşamışdın, kafedə olmuşdun, barda olmuşdun, futbol oynamışdın, voleybol oynamışdın, neynəmişdin ki, tanımışdın? Və yaxud getmişdin üstünə ki, mənə silah sosial kömək elə. Və yaxud sənə pul köməyi göndərmişdi, ya nəsə göndərmişdi, haradan tanıyırdı? Ki, Əbülfəz Elçibəyə də sən təqdim eləyəsən, ya Allah rəhmət eləsin, İskəndər Həmidovada təqdim eləyəsən, təqdim eləyənlərdən biri olasın. Öz yolda sağa sola vermədi ki, Vaqif, haradan tanıyırsan surəti? Barda olmuşsan, tarda olmuşsan, meydanda olmuşsan, nə benim? Heç yun işinə də baxmamışsan, ey, dəyəm ki, elə yun tədarikində filanda işləmişsən, səndən soruşurlar. Sənin təqdimatın buydu, sonu buydu. Şəxsən mənə, hansısa bir vəzifiyə kimsə, kimisə təqdim edibsə, demişəm, məsuliyyət daşıyırsan, ha? Məsuliyyət daşıyırsan. O sənədə imza qoyursan, təqdimata imza qoyursan. Və sonda sənə demədilər ki, Vaqif Əli Soy, bu nə idi, dürtüşdürmüsən bizə? İndi deyirsən ki, Pənah Hüseynov ki, təqdim eləməyib Əbülfəz Elçibəyə, onu mən təqdim eləmişəm. Sən kim idin? Sən, Vaqif Əliyov kim idin? Hüseyvə Mabisova, AXC Cəbrail şöbəsinin sədri idin də. Lah, bu da o AXC Ali Məclisinin üzvü. Vay dədə vay. Axıcı Ali Məclisi. Politbüro Sayız SSR idi o Ali Məclis. Ya nə idi? Bir danışan da kismini, kismini. Məntiqlə danışan. Nə deyil? Haq deyəndən küsək. Kim ahılsa ondan küsək, ondan inciyək, onu düşmən elan eləyək özümüzə. Bir söz demirəm asla. Deyirəm, o yurdu siz qoymuşsun. Xalq özünün palazın, xalçasın, inəyin, qoyunun satıb, silah sursası alıb sizə göndərirdi. Ki, döyüşçülərimizə silah sursası siz deyil, biz deyil. Xalq da gördü ki, nəticəsi olmadı. Son olaraq xalqı qoyduq bugünkü günə, istər Bakıda, İstər Qarabağda. Bu xalqı bu günə qoyan bizik. Biz. Hər kəndi mən özümdə qatıram olaraq.
Amma o xalq dediyimizin içindeki de bilir ki, mən nə bilim, insafən özümü qatıram o sayaya. Xalq qaşa bilir ki, mən 92'nin dekabrında məhz Axıcı Surat Hüseynov qarşı durmasına görə oturub birbaşa raport yazmışam. Bax, indiki general, leytinant Ağdam 708'in sabiq komandiri Talib Məmmədovu vermişəm. İndiki general leytinant, o vaxtı Ağdam 708'in qərargah rəisi Altay Mehdiyevə vermişəm. Həmin raportu. İndiki bugünə sağ olan, Allah can sağlığı versin, Qarabağ müharibəsinin əlili, akşi prokuror, Qarabağ müharibəsi 50. Onunki da kimlərinki kimi saxta gimaroy xəstəliyi ilə əlillik deyil. Yusif Ağayevin əlilliyi Qarabağ qaziliyi. Sizin dilinizdən deyil. Siz o qazi sözü xoşlayırsınız. Da heç ağına bozuna baxmırsınız ki qazi qalib ordunun şəhs edilmiş döyüşsə əskərinə deyilir. Məğlub ordunun yox. Yusuf Ağayevin ki, girdirmə döyük. İki dəfə o kişi ağır döyüşə girib, ey Yusuf Ağayevin kabinetindən 40 kilometr öndə olan döyüşə yürüb, səngərə atılıb, döyüşüb, birində güllə yarası, ikincisində isə minamiyot ateşinin qəlpələrinin nəticəsində ağır yaralan. Yalan deyirəmsə, desin də Yusuf Ağayev desin ki, Cəmal yalan danışdı, səhərdən danışdığı yalandır. Və yaxud da Hasanlarsa danışdığı yalandır. Əli Zeynal dedim, sağ salamat, Allah can sağlar desin. Bütün gəncərlər tanıyır Əli Zeynalı. Hafiz Babayev, Azərbaycanın məşhur prokurorlardan biridir, sağ salamatdır. Bütün Azərbaycan tanıyır, qardaşların da özündə. Desinlər ki, yalan deyəcəm. Zümrət Piliyev, Allah can sağla versin, sağ salamat. Hərbi prokurorluğun keçmiş bütün işçilərinin 99% sağ salamatdır. Desinlər ki, yalan deyil zaman. O razborkaların əvəzində, ay razborşitlər, dəfələrlə təkrar edirəm. Hökumət də, sürətçilər də, elçibəkçilər də, hökumətçilər də, razborkanızı saxlayın, günahkarı tapasınız. 4 iyunun açarı, start açarı. 21 yanvarda Ağdamda terror nəticəsində partladılmış Əfətli məktəbi haqqında cinayət işindədir. Bir batalyonu məhv elədilər. Bir batalyon məhv oldu. Döyüşdən çıxarıldı. Döyüş pozuldu. Hücum pozuldu. Hücum əməliyyatı pozuldu. 34 nəfər şəhid oldu. 80 nəfərə kimi adam yaralandı. Bax, oradadır. Elə mən raport yazandan təxminən 20 gün sonra. Mənim raportumdan təxminən 10-20 gün sonra həmin hadisə baş verdi. Mən görürdüm ki, baş verməkdədir. Tərəflərin arasındakı qarşıdurma yaxşı nəticələnməyəcək. Mən ona görə istifa verdim. Qarışmadı. Qarışmadı. İstəyirsiniz kim yeşdi, kim mənfurdu, kim terrorçudur, kim oyunlar oynuyordu. İstəyirsiniz də olsun. Başını ya qatırsınız. Hər işiniz devlətçilərdə, surətçilərdə, elçibəkçilərdə. O de gitsinlə baxıdıyor ha. Burada, Bakıda, baş harbi prokurorun arxivində də həmin cinayət işi. Yusuf müəllim yalan demədim ki, Zümrət müəllim yalan demədim. Ay bugünkü Mehdi müəllim, bilirsiniz ki, mən yalan da deyiləm. Arxanlar müəllim, bilirsiniz ki, mən yalan danışan kişi deyiləm. Buyurun, hamısını sadaladım prokurorların, hamısını sadaladım həmin cinayət işini o vaxtı. Qərar qoydular ki, şübhəli şəxs müəyyən edilmədiyinə görə
iqtidai istintak qeyri müddətə təxirə alınır. Buyurun, hər işiniz birləşin, yenilətdirin o cinayətçini, orada qəşək var. Kim yedi, kim şeş yaşadı, kim terrorçudur, kim hadisələri 4 iyuna tərəf istiqamətləndirir terrorlarla, silsilə təxribatlarla, onun hamısının bünövrəsi həmən cinayətçindədir. Arif Paşa, buyur, sən də bunun təşəbbüskarı ol, Əli Soy Əliyev, sən də buyur, bunun təşəbbüskarı ol. Ay eşidənlər, dinləyən vicdanlı insanlar, əgər həqiqətən də siz kimin yek, kimin düddülü olmağını həqiqətən də istəyirsinizsə, baş qatmırsınızsa, hamı təşəbbüskarı olun, həmin cinayətçini təzdənlən yeniləsinlər, göstərsiniz ki, faydası nə olacaq, faydası çox şeydir. Bu terrordur, terror aktıdır. Bunun məsuliyyətə cəlb etmə müddəti müddətsizdir. Min ildə üstündən keçsə, sübut olunsa, o onu törədən adam məsuliyyətdən yaxaq tola bilməz. Ölüb gedibsə, qərar qoyacaq ki, cinayətkar öldüyünə görə cinayət məsuliyyətindən azad edir. Buyurun, həqiqəti öyrənmək istəyirsinizsə, baş qatmaq əvəzinə, bir-birinizdən orada söyüşüb, didişib, əsəbləşdirib bir-birinizə, ağır söz, təhqir edici ifadə, nə bilim, qan qaraltmaq əvəzinə, hər tərəf, bax, istiqaməti götürün buna, istiqaməti göstərdim sizə. Baş qatmağa yox, istiqaməti döndərim, baş hərbi prokurorluqda saxlanılan, həmin cinayətçinə, hər şey orada var, hər şey var. Buyurun, söz sizindir. Mən də o baxım görürüm ki, sualı yazan kimdir? Azay yazır, indi əvvəl kim olmayacaq, ən azından biz qoymayacaq, indi ağıllı olacaq. İndi demirəm, yaşım keçər, lap keçsə də, inşallah, duraq, space qrupa yaradacaq. Həm qabaqki əskərlər operativ çıxardacaq, həm qalanacaq. Azay, sənə qurban olun, mən bilirəm. Sən peşəkar, peşəkar zabitsən. Sən bu gündə özünü zabitsin. Sən bu gündə özünü orduda hiss edirsən, bəli. Ordu içində böyümüş insan elə olur. Orduda böyüyüb ömür sürmüş insan, hər də olsa, belə çənəsi yerə dirənsə də, yenə özünü köhnə orduda kimi hiss edir. Mən demirəm ki, sən qoşulursan, Azay, sən müdriksən. Qaldı, bu hadisələri sən çoxumuzdan da yaxşı bilirsən. Hadisələrin ilk dəqiqəsindən içində olmuşsan. O qədər erməni tutub gətirib vermişsən burada bayıldaşı, alın, uğraşı tutmuşam. Sənə nə gedən kimi, Arif Paşa, sənin də canın üçün, mənim də canım üçün. Qarik idi. Erməni qarik idi, Uvalovna Rozqını. Arif, sən öl, Bakıdan gəldi, bayıldan. Kimlər, hansı rəhli, 06 Jiguli ilə Ağdama Axıcıya gətirdi, sən öl gözümü qabandı. O gecə posta saxlamışdı, baxdım ki, qarik. Gətirdilər orada Ağdama, Ağdam xaç yapısının əli ilə dəyişdirdilər. Qarik də, ora çatıran kimi sırhəməndin, maniyin, o tərəflərin, anasını ağlatdı, vurdu, bir an qoydu. Nəticə qəldi oldu hilə. Ad şəhmək istəmirəm. Həmən şəxslərdən biri polis polkovnikidir, istifadadır. Bakıda deyil, Azərbaycanda deyil. Həmən şəxslərdən biri AXC üzvüdür. İndi müsabat adı ilə ölkəni tərk edir, müsabatçı kimi ölkədə deyil, xaricdədir. Sən öl, hər ikisi qətirdi Ağdama AXC-yə. Güllücə postunda maşının fövqəladə vəziyyət zamanı idi. Sən öl uşaqlar saxlamışdı, özüm gözümlə gördüm. Həmən adamlar sağdır. Məni dinləyirlər. Məni dinləyirlər. Heylə eləyirlər, Azay. Sən oradan tutub gətirirdin, qarı ki, sizlər tutmuşdunuz da. Və yaxud salatını öldürənləri. Tutub gətirib verirdiniz, oradan biraz keçmiş AXC bir tərəfdən, o devişi hakimiyyət bir tərəfdən, erməni bir tərəfdən, Moskva bir tərəfdən, həl otunu işləyirdilər, hə, dəyişirik, mübadir, güya barter edirik.
barter aç. İnsanları barter edin. Alayım bir kan içen terörçü garipe 5 tane meyit verin. Yaman bir azay. Bedelemirdiler azay. İnsafım olsun. Akısan insafsızdan diyorsan, Arif Akısan insafsız Allah'a danan kişi diyorsan beni deyirdiler. Ben bunu deyirim. Başkasını demirim. Bunu isteyirim ben. Hamıdan bunu isteyirim. Benim hakkım var istemeye. Benim hakkım var istemeye. Ben hakkım olması istemerim. Demerim gelin kayda yurdumuza. Kaydın gelin. Bu vakit. Bu karantin yığışsın aradan. Götürülsün. Kardeş bize yurdumuz lazımdır. Bize elimiz obamız lazımdır. Biz o elimize, obamıza, yurdumuza kayıtmasak bizi hiç kes kayıt arasıdır. Ve biz de kayıtmasak nöbeti havaksa yine o alovu üfürecekler. Nöbeti kırgın salacaklar. Ermeni adım adım gelecek. Eğer Ermeninin adım adım gelmeyini istemirse biz terk ettiğimiz yere ora kayıtmalıyız. Ora başka çare yoktur. Allah can sağlığı versin. Benim gözüme değmedi sual. Sual olsaydı mütləq buradan cevaplandırmak yaxşı olar. Çünkü mənə sesli cevap vermek daha asandır. Nəinki yazmak. Yaza bilmirəm. Əziyyət çəkirəm. Əziyyət verir mənə. Paylaşım eləyin. Qoyun çox paylaşsın. O razboka eləyənlər küsməsin. İnciməsin. Qardaş təmiz deyirəm. Kalyum permanganatla glisenin bir yerde olabilmir. Bu korkuludur. Alovlu partlayış verir o dakika. Kardeş cinle bismillah bir yerde olabilmesi mümkün değil. Bu gayri mümkündür. Gelin ya hamımız cin ola, ya hamımız bismillah ola. Gelin ya hamımız kalyum permanganat ola, ya gliserin ola. Böyle olmasa mümkün değil. Mene de İş növbədə güdaza verilmiş, təkrar edirəm, diqqət edin, güdaza verilmiş, 32 ildir güdaza vermişsiniz. Güdaza verilmiş yurda, bizi qaytarmaq əvəzinə, oturub hala bizi çağırırsınız ki, gəlin oturun razborkamıza, görək kim yekidir, kim şeşkoşaydı. Belə olmaz, qətiyyən olmaz, bu mümkün de öyle. Ağlım normal olan dediğin seherden danışıram. Ona yol vermeyecek. Allah canınızı sağ olasın. Salamat kalın. Ben de çıkayım. Ne bileyim. Derdimle olun. Derdim içimde çekimde. Çalışın beni danıştırmayın. Siz anferem Allah'a. Maksimum çalışın. Ben o içimdeki derdimi aşmayayım. Aşmayayım. Demeyin. Her adada bir hasiyet, bir hislet var da Allah herimizi bir cür yaradı. Məni de böyle yaradı. Ben mənliyim. Yaşımın bu vədəsində xasiyyət dəyişim, xarakter dəyişim, maskalanım, cildə girim. Axı mən onu bacarmamışam. Bu yaşdan sonra heç bacarmaram. Allah salamatçılığı eləsin. Qutarın hamınız bu karantin aradan götürülən kimi yurdumuza qayıtmalıyıq. Deyir, sakit, heç bir qaydağını pozmadan. Gede yığışa orada darvazanın qabağına. Razborkamızı orada eləyək. Razborkamızı ATƏT ilə, BMT ilə, Ermənistan ilə, Azərbaycan ilə orada eləyək. Bakıda yox. Bakını niyə narahat eləməliyik? Bakı narahat olmamalıdır. O təksiri biz eləmişik. Gedək, səhvimizi orada düzəldək. Sağ olun. Allah sana sağlığı versin.